Hamıya salam. Bugün mən əncil cemini necə bişirirəmsə, sizinlə paylaşacağam. Cem üçün çox yetişmiş, əzilmiş meyvələri seçə bilərik. Mən əncilin qabığını soymuram, amma istəsəz siz qabıqlarını soya bilərsiniz. Beləcə əncilləri 2-3 yerə bölürəm. Bişirəcəyim qaba əncilləri tökürəm və üzərinə şəkər tozu əlavə edəcəm. Hal-hazırda mən 3 kilo əncil götürdüm və mənə 1,5 kilo şəkər tozu lazım oldu. Sonra mən əncili şəkər tozu ilə qarışdırıram ki, tam şəkər tozu ilə qarışsın və öz suyunu versin. Əncili şəkər tozundan qarışdırandan sonra 1 saat saxlayıram və belə 1 saatdan sonra bu qədər suyu çıxır. Yəni ehtiyac yoxdur üstünə yenə su tökməyə. İndi bunu orta xodda ta qaynara düşənə qədər bişirəcəm. Qaynara düşəndən sonra kəfini belə yığıram. Və qazın xodunu azaldıram, orta xoddan biraz az və vam xodda 20 dəqiqə beləcə qarışdıra bişirirəm ki, dibi yapışmasın. 20 dəqiqə bişirdikdən sonra əncili qoyuram soymağa. İndi isə əncilləri mən ət çəkən maşından keçirdəcəm ki, eyni kütlə alınsın. Amma siz istəsəz blenderdən də keçirdə bilərsiniz. Və çəkilmiş əncili mən təzədən bişirdiyim qaba boşaldıram. Əncili çəkəndən sonra yaxşıca qarışdırıram. Belə. Sonra qaynara düşənə qədər vam xodda bişirəcəm. Və yarım dənə limonun suyunu sıxıram əncilin, cemin üstünə. Baxın, qaynara düşdü, qaynayır və mən bundan sonra 5 dəqiqə ara sıra belə qarışdıra, yəni 5 dəqiqə ərzində bişirəcəm ki, artıq suyu varsa buxarlansın. Cemimiz hazırdır. Axşamdan qoydum, səhərə qədər soyudu və təmiz bankalara boşaltdım. Bu qədər alındı. Siz də bişirin, nuş eləyin. Çox asan üsuldur.